Koronavirüs vaka sayılarındaki artışın yüksek olduğu ülkelerden biri olan Amerika'da aşı noktasındaki beklenti bir o kadar yüksekken insanların akıllarındaki soru işaretleri de bir o kadar çok. İşte gelin şimdi Amerikalılar ve uzmanlar ne düşünüyor bir bakalım. Amerika Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzi olan CDC-nin açıqlamasına görə ölkədə koronavirus peyvəndə olanların sayı 1 milyonu ötüb. İlkin mərhələdə səhiyyə işçiləri, qocalar evində qalan yaşlı insanlar və yüksək rütbəli dövlət məmurları vaksinasiya edilib. İndiyə qədər vitse-prezident Mike Pence, ABŞ-ın yeni prezidenti Joe Biden və ABŞ Milli Allergiya və Yolxucu Xəstəliklər İnstitutunun prezidenti Antonio Fauci də daxil olmaqla digər yüksək rütbəli şəxslər də peyvənd olunublar. Digər tərəfdən Trump administrasiyası peyvənd şirkəti ilə daha 2 milyard dollarlıq bir müqavilə imzaladığını və əlavə 100 milyon doza peyvəndin sifariş edildiyini açıqlayıb. Əslində koronavirusa yoluxma halları sürətlə artdığına görə həqiqətən çətin anlar yaşayırıq. Hazırda Birləşmiş Ştatlarda gündəlik yoluxma sayı 200-300 min arasındadır və bu çox yüksək bir rəqəmdir. Hətta təsdiqlənmiş ölüm halının 329 mini ötməsi həqiqətən qorxuncdur. Yaxşı ki, Birləşmiş Ştatlarda peyvənd tapıldı və təsdiqləndi. Bu peyvənd həqiqətən təhlükəsiz və təsirlidir. Bu səbəbdən də Amerika Birləşmiş Ştatlarının Dərman və Qida İdarəsi tərəfindən istifadəsinə icazə verildi. Vaksin 95% təsirlidir. Bundan başqa əldə edilən məlumatlar peyvəndin zərərsiz olduğunu və xəstələnmə riskinin qarşısını aldığını göstərir. Peyvənd olunmaq həm də virusu digər insanlara ötürməyinizə mani olur. Bu səbəbdən də peyvənd sizi, ətrafınızdakı insanları, açıq-aşkar hamını virusdan qoruyur. Peyvənd insanlara 3 mərhələdə veriləcək. İnsanlar peyvəndin necə təsirli olacağını düşünürlər. Əslində peyvəndin genetik kodu insanların immunitetinə uyğunlaşdırılıb və bu şəkildə insanlar virusa qarşı immunitet qazanırlar. New York peyvəndləmənin sürətlə davam etdiyi şəhərlərdən biridir. Burada həm də ilkin mərhələdə 6000 yağın söndürən peyvənd edilib. Təcili yardım işçilərindən isə təxminən 400-ü də peyvəndin ilk dozasını alıb. Ölkədə aparılan anketlərdə peyvənd olmaq istəyən Amerikalıların nisbəti artır. Son anketə görə Amerikalıların %71-i koronavirus peyvəndinin mütləq və ya ola biləcəyini ifadə edib. Bəli, mütləq peyvənd olunacam. Pandemiyaya qarşı mübarizəyə töhfə vermək istəyirəm. Elmə inanıram və qorxmuram. Peyvənd olunacağımdan hələ əmin deyiləm. Çünki bu şəkildə aparılan bir eksperimental tədqiqat nəticəsində insanlar xəstələnə bilər. Buna görə gözləyəcəyəm və görüm bundan sonra nə olacaq. Peyvənd olunacağımı düşünmürəm. Çünki normal şərtlərdə bir peyvənd almaq uzun illər tələb edir. Amma bu peyvənd çox qısa müddətdə tapıldı. Buna görə də peyvəndə etibar etmirəm. Əhalinin qalan hissəsi vaksinasiya olunmaq üçün bir neçə ay daha gözləməli olacaq. Uzmanlar ne kadar aşı yaptırmayı tavsiye etse de insanlar hala aşı noktasında kararsız. Bu yüzden de toplumsal bağışıklığı kazanmak için önümüzde uzun bir süreç var. İşte uzmanlar bu süreyi daha aza indirmenin yolunun da aşı olmaktan geçtiğini söylüyor. Özlem Şenşer, Real TV, Washington.